Bir daha salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varım, bugünə olan son buraxılışıyla efirdə Murad İbrahimoğludur. Prokurorluq Bakıda 15 yaşlı qızın övlad dünyaya gətirməsilə bağlı məlumat yayıb. Xəzər rayon prokurorluğundan verilən məlumata görə, fevralın 4-ü saat 18 radələrində paytaxtın Xəzər rayonu, Binə qəsəbəsi sakini 15 yaşlı ad və soyadı şərti qeyd edilən Nigar Rüstəmova və bətnindəki dölün ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Hazırda faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meytə baxış keçirilmişdir. Meytlərin bədən səthi üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmamışdır. İlkin araşdırmalarla müəyyən olunmuşdur ki, ana hadisədən təxminən 10 ay əvvəl 93-cü il təvəllüdlü şəxslə ailə həyatı qurmuş və həmin gün saat 14 radələrində yaşadığı ünvanda ev şəraitində ölü-dölü dünyaya gətirmiş, sonradan komatoz vəziyyətə düşməsi səbəbindən 3 aylı şəhər kliniki xəstəxanasına yerləşdirilmiş, lakin göstərilmiş tibbi müdaxilələrə baxmayaraq vəfat etmişdir. Hazırda Xəzər rayon prokurorluğunda araşdırma davam etdirilir. Davam edirik. Qərb bölgəsinin Aran hissəsinə 2 aya yaxındır ki, yağıntı düşmür. İqlimin quraq keçməsi təsərrüfat sahələrində müəyyən işləri görmək üçün əlverişli olsa da, ümumilikdə məhsuldarlığa mənfi təsir göstərir. Xüsusən də hazırda suvarılmasına ehtiyac olan taxıl sahələri quraqlıqdan əziyyət çəkir. Fermerlər suvarma mənbələrindən istifadə etsələr də quraqlıq davam etsə, məhsuldarlıq 20-30% aşağı düşəcək. Dayandığım bu ərazi payızda əkilmiş taxıl sahəsidir. Gördüyünüz kimi ən çox burada taxıldan çox sarı torpaq sahəsi gözə dəyir. Buna da səbəb 2 aydan çoxdur ki, əraziyə yağıntının düşməməsidir. Görünən bu taxıl sahəsi Tovuzun Qaraxanlı kənd sakini Fərhad Hümbətova məxsusdur. Quraqlıq səbəbindən sahədə demək olar yaşıllıq gözə dəymir. Bundan əlavə fermer suvarma sarıdan da çətinlik yaşayır. Deyir, su mənbələrinə yüklənmə çox olduğu üçün növbə hələ ona gəlib çatmayıb. Toxumla bir yerdə əhməyi, səhbəyi 500 manat edir, 1 hektar. Amma sulamağını özüm suluyuram. Onu da pula çörürsəm 600-700 manat edir. Umutluyam ki, oradan 4-5 ton taxıl götürürüm, yağış qoymadım. 20-25% ola olmaya, o da yağsa, yağmasa elə yerində məhv olacaq. Yağıntının düşməməsi meyvə bağlarına da təsirsiz ötüşməyib. Su ehtiyatımız yoxdur. Və çox isti keçməyin bağçılığa da bir ziyanı budur ki, ağac vaxtından əvvəl tez buçurluyur. Belə deyək də, mart ayında istər-istəməz şaxda olduğu halda məhsullarlığı aşağı salır. Ağacın çiçəyini məhv eləyir, yarpağını məhv eləyir, ağacı qurudur. Taxılçılıqda məsəl üçün fəsadları budur ki, hal-hazırda taxılı, belə deyək də, həddən artıq gecələr mənfi 5-4 dərəcə maraz olduğuna görə taxılı, belə deyək, yandırmaq deyirik. Yandırıb, yəni taxıl əvvəlki kimi keçənlikinə baxanda yaşıllığı yoxdur. Quruma gedir. Fermerlər deyir, fevral ayının növbəti günlərində yağıntı olmasa, 50-60 sentiner taxıldan məhsul gözləyəcəklər halda bu rəqəm 35-40 sentinerə düşə bilər. Suvarma prosesinə isə əslində ay yarım əvvəldən start verilib. Su mənbəyi olanlar ondan istifadə etsə də, olmayanların ümidi yalnız hava şəraitinə qalıb. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Tovuz. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı, sahibkarların və onlara xidmət göstərən müvafiq qurumların nümayəndələrinin iştirakı ilə Zaqatalada KOB dostu fəaliyyətə başlayıb. Bu, Şəki-Zaqatala iqtisadi rayonu üzrə sayca 3-cü KOB şəbəkəsidir. Tədbirdə agentliyin fəaliyyət istiqamətləri və KOB dostu mexanizmi barədə məlumat verilib. Qeyd olunub ki, KOB dostu rayonda yeni sahibkarlıq subyektlərinin yaranmasına, mövcud KOBların inkişafına dövlət dəstəyini, o cümlədən KOByanın xidmətlərini yerində təmin edəcək. KOB dostu həm də dövlət qurumları və sahibkarlar arasında körpü rolunu oynayacaq. Lazım gəldiyi də sahibkarlara səyyar xidmət göstərəcək. Ümumiyyətcə, nəinki KOB dostu şəbəkəsinin, ümumiyyətcə KOByanın fəaliyyəti sahibkarlara qarşı əsassız yoxlamaların qarşısının alınmasıdır və müxtəlif yerlərdən olan problemlərin araşdırılmasıdır və hesab edirəm ki, biz müxtəlif dövlət orqanlarıyla düzgün ünsiyyət qurduqda sahibkarların problemləri yerində həll etmiş oluruq və onlar bu problemləri heç nədən çəkinmədən bizə söyləyə bilirlər.
Türkiye'nin məşhur Diditek şirkəti artık Azerbaycan'da da xidmət göstərəcək. Bununla bağlı məlumatı şirkətin rəhbəri Ural Başer iş proseslərinin gələcəyi rəqəmsal transformasiya adlı tədbirdə səsləndirib. Diditek iş proseslərini rəqəmsal ortamlarda təşkil edir və kağızsız proseslərə təbiətə fayda verir. Tədbirdə rəqəmsallaşma, ağıllı şəhər, ağıllı kənd, kağızsızlaşma kimi məsələlər geniş müzakirə olunub. Belə, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Günel Davudun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Günel, hər vaxtınız xeyir. Salam Murat. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.